Qəhrəmanov İsmail Qasımoğlu. 1964-cü ildə Beyləqan rayonunda anadan olmuşam. 16-4-cü ay 2023-cü il tarixində saat 10:55-də məni avtobazar ətrafında saxlatdı bir dənə qayı formasında. Sinəsində səs yazan diktofonu yox, iznaçoku yox, özünü təqdim eləmədən məni. Biraz oğlum da bunu gördü ki, mobilin telefondan şəkil çəkir. Oğlum da bunu şəkilini çəkəndə bu oğlumu, oğluma müqavimət göstərdi. Oğlumun qolunu buzdu ki, telefonu əlindən alam. Mən də girdim aralarına, telefonu qoymadım ona. Aralaşdırdım, oturdum, çıxdım, getdim. Dedim, gəl, hara deyirsən, gedək. Maşının damına yazılıb, Allah qorusun. Dedi, onu poz, soyadını. Mən dedim, o kraskadır, nakreka deyil. Ona görə. Sürdüm, çıxdım, getdim. Ondan da sonra bana 80 manat pul, 4 dəfə bal cərimə yazıb göndərdi. Mən də neçə dəfələrlə 102 xidmətlərə məlumat vermişəm, heç bir nəticə vermirlər. Əlova yazmışam, Daxili İşlər Naziri Vilayət Eyvazova yazmışam, Fuad Ələsgərova yazmışam, heç biri cavab vermir. Bu Azərbaycan başlı başınadır. Xahiş edirəm, bunun haqqında bir tədbir görsünlər. Bəs sizin şikayətiniz nədəndir? Protokol yazıb, mən maşını saxlamışam. Buna əmrə tabi olmuşam. Protokolda nə yazılıb? Yazıb ki, maşını saxlamayıb, əmrə tabi olmuyor. Mənim əlimdə əsasım var, onun videosu var. Maşını saxladığım yerdə yəni dayanmışam, spor eləmişam bundan. Onu siz videoya çəkmişsiniz? Bəli, bəli. O onu çəkib onu götürüb. O videonu təqdim edə bilərsinizmi? Bəli, mı sizdə? Bəli, olar. İndi bəs burdan nə demək istəyirsiniz? Xahiş edirəm, buna baxsınlar da baxmırlar. Mənim o cərimiyə faiz gəlir günü-günlə. Aydınlıq gəlsinlər bu məsələyə. Mən saxlamışam, qaydəsi saxlamışam. Belə baxıram, siz sərnişin daşıma ilə məşğulsunuz. Bəli, bəli. Yəni bütün sənədlər varmı? Bəli, bəli, bəli. Fərqlənmə nişanım da var, kravada, kateqoriyada varım da hər bir şey. Bəs siz nəyə görə sizi saxlamışdı? Yəni bütün maşınları saxlamışdı? Yox, yox. Maşının damında yazılmışdı, Allah qorusun. Onu dedi soyad yerə, mən dedim ki, o nakleyka deyil, kraskadır. Dedi, çıx qaşı baxım. Qaşıdım, gördü ki, qopan deyil də, kraskad o. Dedim, yəni bunu sonra kraskalayaram. Sürdüm, çıxdım, getdim. Heç də onun üstündə götür 80 manat, 4 bal yazıb maaşı, maşını saxlamayıb, əmrə tabi olmayıb. İndi hal-hazırda o kraskanı silmişsiniz? Bəli, bəli. Yəni bütün maşınlardan sildiriblər, ya... Vallahi, var, yox, bax, çox maşında var. Bu deyil, taksilərdə var da, erməni şirkətidir Uber. Niyə onlar soymurlar?